Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Məmmədov Mahir, Neftçala rayonunun Mayaq kəndində yaşayıram. Yəni ki, bura elə bir yerdir ki, burada başqa bir iş yoxdur. Balıqçılıqdır, yay, qış. Balıqçılıqla məşğuluq da dədə-babadan. Onun da balıqdan ötürü bu qolbağı vurublar mənə ayağıma. Bu qandaldır, qolbağdır, nədir bilmirəm. Bu 2 il. Onun da balıqdan ötürü 2 il iş veriblər mənə. Mən ailəliyəm, 2 evladım var. Yəni ki, belə. Bunun belə bir telefonu da var. Bunu mən üstümdə gəzdirməliyəm. Bundan 10 metrə aralanan kimi başlayır qışqırmağa, bağırmağa ki, belə. Yəni, qardaş, bud da, vəziyyətim də ağırdır. Yəni, bir yerdən bir gəlir yox, işləyənim yox. Belə.